Heydər Əliyev Fondu bugün növbəti dəfə uşaqlar üçün əyləncə tədbirləri təşkil etdi. Bu tədbirlər uşaq evlərinin sakinləri və xüsusi qayğıya ehtiyacı olan uşaqları əhatə edib. Bakının və regionların müxtəlif əyləncə məkanlarında keçirilən tədbirə uşaqlar Heydər Əliyev Fondunun onlar üçün ayırdığı xüsusi avtobuslarla gəldilər. Uşaqlara bəxş edilən sevinç dolu gün ərzində DJ-lər, animatorlar, psixoloqların iştirakı ilə müxtəlif əyləncə və şov proqramlar təqdim edildi. Maraqlı müsabiqələr, idman estafetləri və oyunlar keçirildi. Az yaşlılar və yeniyetmələr bacarıq və qabiliyyətlərini nümayiş etdirib, yay ovqatlı yadda qalan bir gün yaşadılar. Necədir burada olmaq? Yaxşıdır. Süperdi. Çok güzeldi. Uşaqlar bugünün təəssüratını nahar süfrəsində bir-biriyle maraqlı söhbətlər edərək paylaşdılar. Üzürük, sonra oyunlar oynayırıq, yemək yiyirik. Havuzda çimirik, sonra gəlir buranın yeməklərindən yiyirik, oyun yerlərində oynayırıq, əyləncəli vaxtlar keçiririk. Yaxşıdır burada olma. Necə baxırlar sizə? Əla. Heydər Əliyev Fondu həmçinin torpaqlarımızın işğaldan azad olunması uğrunda qəhrəmancasına həlak olmuş şəhidlərimizin övladlarını da unutmayıb. Onların asudə vaxtlarını səmərəli keçirmələri məqsədi ilə tədbir təşkil edilib. Tədbirə qəhrəman şəhidlərimizin övladları anaları ilə birlikdə qatılıb. Yəni, nə olmuşsan sən indi? Polis. Böyüyəndə də polis olmaq istəyirsən? Yo, əskər. Nə olmazsın? Böyüyəndə əskər olur. Əskər olmaz. Sən nə olmaq istəyirsən? Böyüyəndə mən süsü tənyatlı. Kimi tutacaqsan? Doğru. Doğru? Harada doğru bilirsən? Ama axtaracaq. Axtaracaqsınız? Bizi bura əyləncəyə gətiriblər. Bir çox əyləncələrdə iştirak edəcəyik. Bundan əvvəl mən kartingdə iştirak eləmişdim, amma bu mənim fikrimcə daha maraqlıdır. Az yaşlılar və yeniyetmələr əyləncə məkanlarında yay mövsümünün ovqatını duydular. Müxtəlif mahnılar və rəqs ifa edərək öz məharətlərini göstərdilər. Sonda fondun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə gözəl istirahat günündən xatirə olaraq hər bir uşağa hədiyələr təqdim edildi. Qeyd edək ki, Heydər Əliyev Fondunun gördüyü işlər sırasında valideyn himayəsindən məhrum, eləcə də xüsusi qayğıya ehtiyacı olan uşaqların, həmçinin şəhidlərimizin övladlarının diqqətdə saxlanılması, onların hər tərəfli qayğı ilə əhatə edilməsi xüsusi yer tutur. Fond uşaqlar üçün mütəmadi olaraq tədbirlər keçirir, onların sosial müdafiələrinin gücləndirilməsi istiqamətində səylərini əsirgəmir. Şəbnəm Qurbansoy, Cabbar Qaryağdıoğlu, Kamran Mirzəyev, Xəzər Xəbər.